Aprelin 9-da saat 18-15 radələrində Füzuli rayonunun işğaldan azad edilmiş Yuxarı Seyid Əhmədli kəndindən Alxanlı kəndi istiqamətində nəzarət postundan kənar yollarla icazəsiz olaraq keçən VAZ-2106 markalı avtomobilin sürücüsünə növbəti nəzarət postunda saxla işarəsi verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan müsavat koma verilən məlumata görə sürücü polis əməkdaşının qanuni tələbinə tabesizlik göstərərək avtomobili onların üzərində sürməklə polis əməkdaşının və daxili qoşunların hərbi qulluqçusunun ayaq nahiyələrinə xəsarət yetirərək ərazidən uzaqlaşmağa cəhd göstərib. Keçirilmiş təxirəsə alınmaz tədbirlər nəticəsində həmin avtomobilin rayonun Kərimbəyli kəndində saxlanılaraq Füzuli rayon polis şöbəsinə gətirilməsi təmin olunub. Araşdırmalarla sürücü və sərnişinin Beyləqan rayon sakinləri Zamir Əhmədov və əvvəllər məhkum edilmiş Zamiq Fərzəliyev olduğu, onların əlvan metal yığmaq məqsədi ilə həmin ərazilərə keçmələri müəyyən olunub. Hazırda faktla bağlı Füzuli rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır.